Təsəvvür edin, bir adam çıxıb deyir ki, bir şirkət qurmuşam. Bu şirkətdə xüsusi tiplər istehsal edirik. Əməliyyatla bu tipi insanın beyninə yerləşdirəcək və həmin tip vasitəsilə insan beynini internetə bağlaya biləcək, görməyən insanların görməsinə nail olacaq, beyində olan xoşagəlməz xatirələri silə biləcək, yaddaşı gücləndirəcək və s. Bu, hansısa elmi fantastik bir filmin və ya kitabın süjet xətti deyil. Bu açıqlamanı bu yaxınlarda SpaceX və Tesla şirkətinin CEO-su Elon Musk edib. Elon Musk 18 iyulda internetdə bir canlı yayımda Neuralink şirkətinin inqilabi texnologiyasını təqdim etdi. Neuralink 2017-ci ildə Elon Musk tərəfindən qurulub, hətta yadımdadır şirkət qurularkən açıqlama vermişdi ki, 4-5 il sonra insan beynini kompüterə bağlaya biləcək çiplər təqdim edəcək. Amma indi 2019-cu ildə, yəni şirkətin qurulmasından cəmi 2 il keçib və Musk bu inqilabi texnoloji məhsulun hazır olduğunu elan etdi. Bəs bu çiplərin məqsədi nədir? Birinci növbədə bəzi xəstəliklər, məsələn, körlük və ya çarlıq olan xəstələri yenidən görməsini və eşitməsini təmin edəcək. Neuralink tipləri beyində zədələnmiş toxumaları bərpa edəcək, məsələn, Parkinson xəstəliyi kimi xəstəlikləri, iflici, Alzheimer müalicə edəcək. Təbii ki, təkcə Alzheimer olan xəstələrdə yox, adi insanlarda da yaddaşın gücləndirilməsi, unutqanlığın aradan qaldırılması kimi funksiyalarda olacaq. Hətta insanın yaddaşındakı psixologiyasına mənfi təsir edən xatirələr də silə biləcək. Çox fantastik səslənir, elə deyilmi? Onda daha fantastik bir funksiyasında deyim, beyninə bu tipləri yerləşdirilmiş insanlar internetə birbaşa bağlana biləcək. Elektronik cihazlarını düşüncə gücü ilə idarə edə biləcək. Məsələn, tutaq ki, mənə bu videonu bəyənmək istəsəz və ya kanalıma abunə olmaq istəsəz, barmaqlarınıza əziyyət verib, abunə ol düyməsinə basmağınıza ehtiyac qalmayacaq. Bunu düşünərək edəcəksiniz. Ya da kiməsə mesaj yazmaq istəsəz, cümlələrinizi beyninizdə quracaqsınız və bu cümlələri düşüncə gücü ilə insanlara göndərə biləcəksiniz. Əlbəttə, internetə bağlandığınız üçün hər hansı məlumatı öyrənmək üçün də beyninizdə internetdə axtarış edəcək, istədiyiniz hər şeyi öyrənə biləcəksiniz, sözün əsl mənasında hər şeyi. Elon Musk tipi təqdim edərkən xəstəliklərin müalicəsindən daha çox bu məsələnin üzərində dayanır. Bilirsiniz ki, süni intellekt bir neçə ildə çox böyük sürətlə inkişaf eləməyə başlayıb. Elon Musk hesab edir ki, bu süni intellektlər inkişaf etdikcə super intellektə çevriləcək və insanı yox edə bilmə ehtimalı yaradacaq. Təbii ki, bu düşüncəni dəstəkləyən təkcə Elon Musk deyil, bir çox futurist süni intellektin insanın sonunu gətirəcəyini müxtəlif fərziyyələrlə əsaslandırır. Bir çox hallarda bu fərziyyələr məntiqli görünür, çünki süni intellektin internetə çıxışı mövcuddur. Hər məsələdə özünü inkişaf elətdirə bilir, insandan qat-qat sürətlə öyrənir, bir problemə minlərlə bucaqdan baxa bilir. Ən önəmlisi də süni intellektin insandan fərqli olaraq ehtirası, arzuları, qocalma, ölmə kimi problemləri yoxdur. Süni intellektin bütün bu üstünlüklərini əsas tutaraq, onun insan ya bilərək ya da səhvən məhv edəcəyini düşünürlər. Elon Musk da Neuralink çiplərini təqdim edərkən bu məsələni qabartdı. Onun sözlərinə görə, əgər insanlar bu çiplərdən istifadə etsələr, eynən süni intellekt kimi super intellektə sahib ola biləcəklər. Yəni, Elon Musk süni intellektlə mübarizə aparmaq üçün, onlara məğlub olmamaq üçün onlarla sülh müqabiləsi bağlamağımız istəyir. Belə ki, çiplər vasitəsilə süni intellektlə bir növ simbioz həyat yaşamağa başlayacaq. Gəlin kiçik bir ümumiləşdirmə aparaq. Bu tipi istifadə edən insan sadə insanlardan nələrlə fərqlənəcək? Birinci növbədə heç nəyi unutmayacaq. İkincisi, adi bir insandan qat-qat sürətli düşünəcək. Üçüncüsü, beynə inteqrasiya edilmiş süni intellekt sayəsində hadisələrə, problemlərə minlərlə fərqli bucaqdan baxa biləcək. Bir sözlə, super zəkalı olacaq. Orqanizmə bütün əmrlər beyinlə daxil olduğundan, yəqin ki, çip vasitəsilə hisslərimizi, ehtiraslarımızı, arzularımızı da cilovlaya idarə edə biləcək. Elə bu məqamda fəlsəfi və etik bir paradoks ortaya çıxır. İnsanı insan edən hisslərini, xatirələrini, arzularını çıxardıqdan sonra, beynini bir süni intellekt proqramına bağladıqdan sonra həmin insan insandır, yoxsa artıq robota çevrilir. Bəlkə də Nietzsche-nin Übermensch, yəni üst insan dediyi və ya müasir adıyla post insan modeli elə budur. İnsan təkamülünün növbət mərhələsi bəlkə də bu olacaq.
Elon Musk deyir ki, bu çiplərin istifadə etmək təbii ki, məcbur olmayacaq. Kim istəsə istifadə edə biləcək. Yəqin ki, çoxumuz beynimizdə bir deş yastırıb, o deşiyə çip yerləşdirməyə istiyanaşmarıq. Amma burada insanın fitrətində olan rəqabət hissini unutmamalıyıq. Təsəvvür edin, ətrafınızda bu çipdən istifadə edən adamlar olsa, əlbəttə ki, bizdən qat-qat daha dərin düşünən, bizdən daha bilgili insanlar, öz işində bizdən daha uğurlu olan, nəticədə daha çox maaş alan insanlar. Onda həmin insanlardan geri qalmamaq üçün, rəqabətlə uduzmamaq üçün biz də o çiplərdən istifadə etmək məcburiyyətində olacaq. İki böyük sinfin mübarizəsi yaranmağa başlayacaq. İnsan və post-insan mübarizəsi. Söhbət beyin və texnologiya olanda buna etiraz edənlərin əsas arqumenti beynimizi ələ keçirəcəklər, beynimizi idarə edəcəklər oldu. Təbii ki, bu çiplərin adi insanların istifadəsinə verilməsi mümkün olsa, bir çox qanun yenidən yazılma olacaq. Lap tutaq ki, yazılacaq qanunlar beynimizin təhlükəsizliyini qoruyacağını iddia eləsə də, yəqin ki, bu elə də inandırıcı deyil. Məsələn, hələ heç beynimizdə olmayan Facebook sosial şəbəkəsi məlumatlarımızın yüksək səviyyədə qorunduğunu iddia edir. Bundan əvvəl ki, Trump'ın seçildiyi Amerikadakı seçkilərdə rus hakerlərin Facebook vasitəsilə insanları manipulyasiya etdiyi faktı isə hələ də müzakirədədir. Bu tiplərin istifadəsi zamanı beynimizə hər hansı reklam siqnallarının göndərilmə ehtimalına heç kəs garantiya verə bilməz. Təbii ki, reklam misalı biraz yüngül misaldır. Məsələ, Netflix-də yayımlanan Black Mirror adlı distopik serialın bir bölümündə əsgərlərin beyninə eynən neyrolink tipləri kimi implantlar yerləşdirilir. Bu implantlar vasitəsilə əsgərlərin beyninə siqnallar göndərilir və onlar düşmənlərini eybəcər varlıqlar kimi görürlər. Nəticədə həmin düşmənləri rahatlıqla heç bir vicdan əzabı çəkmədən öldürə bilirlər. Neyrolink tiplərini də hansısa məkirli bir insan bu məqsədlə istifadə etməyəcəyinin təminatını da heç kəs verə bilməz. Daha bir problem tiplərin insan orqanizminə necə təsir edəcəyi ilə bağlıdır. Görəsən, insan orqanizmi, xüsusilə insanın beyni belə böyük bir informasiya axınına dözə biləcəkmi? Bu tiplərin istər üstünlükləri, istərsə də fəsadları ilə bağlı yüzlərlə fərziyə yarada bilərik. Amma fakt-faktlığında qalır, bu layihə baş tutacaq. Elon Musk'ın bu layihəsinə alınmayacaq, Elon Musk yalan deyir, belə bir şey mümkün deyil kimi bucaqlardan yanaşmanın əleyhinəyəm. Bəlkə bu, Elon Musk'ın iddia etdiyi kimi qısa müddətdə olmayacaq, amma texnologiya elə sürətlə inkişaf edir ki, artıq bu cür texnoloji yeniliklərə təəccüblənməyə, yox mümkün deyil deməyə haqqımız qalmır. Biraz yeniliklərə açıq olmaq lazımdır. Heç olmasa bu yeniliklərə obyektiv yanaşıb, beynimizi ələ keçirəcəklər, bizi idarə edəcəklər kimi arqumentlərdən başqa üstünlüklərini də müzakirə eləmək olar. Bəlkə də insanlığın artıq növbəti səviyyəyə, post-insan səviyyəsinə qalxmağının vaxtı gəlib çatıb. Heç həyəcanlanmırsınız ki, bu bizim yaşadığımız dövrdə ola bilər, bütün bu yeniliklərə şahid ola bilərik.